Aldığınız maaş veya pensiya sizi qane edir mi? Artıma qədər 246 manat pensiya alırdım. İndi bu son artımla 252 manat aldım. Bir müəllim kimi, ailə başçısı kimi, bilirsiniz də, xeyr var, şər var, heç birindən də qalmaq olmur. O 250 manat, əgər dərindən götürsəm, bir kostum eləyir də hesabla. Bu hesabdan xeyirdən, şərdən də qalmaq olmur. Zənnimcə belə hesab edirəm ki, 250 manat qane eləmir. Mən işləmirəm, ancaq həyat yoldaşım, Allah canını sağ eləsin, mənə maaş verir və məni qane eləyir. Düzgün dərəcədə miqdarı bəli təyin olunub, yaxşıdır. İndi bizdə, bizim dövlətimizdə belədir ki, yaşam tərzinə görə deyirlər ki, başqa dövlətdə məsəl üçün 700 dollar, 500 dollar alır. Amma bizim dövlətimizdə, bizim yaşam tərzimizə görə bəli, pensiyalar qane edicidir. Pensiya yaşları yox. Pensiya yaşları biraz qan edici deyil də. Bax, indi 64 yaş qoyublar. 64 yaşda, paşta Azərbaycanda da orta hesablamalara görə 70 yaş yaşayır işlər. Paşta işte orada 6 il pensiya ala bilər ən yaxşı halda. İndi olur, uzun ömürlər olur. Ancaq mənim zənnimcə onu biraz aşağı eləsələr yaxşıdır. Miqdarından da çox aşağıdır. İşləyən adamlar, bizdə bədbəxtçilik oradadır ki, işləyən adamlar maaşınla dolana bilir, maaşınla. Müəllim məsələn 250 manatla dolanamır. Alim 300 manatla dolana bilmir. Heç olmazsa işləyənlərin maaşı yüksək olsa, pensiyaya çıxanda yəni bir tərini pensiya nə qədər yaşamaq olur. Ümumiyyətlə, belə ölkədə belə köklü islahatlar olmalıdır. Düz başımızı aşağı salıb, belə müsəlmançılığa salırıq. Hə, belə bir sakit xalqıq da biz haqqımızı tələb edə bilmirik. Ancaq da həm əməklilər azdır, həm pensiyalar azdır. Var bir kateqoriya işçilər üçün, məsələn, hüquq mühafizə orqanları, dövlət qulusu, bunlar üçün pensiya yaxşıdır. Bizdə şəxsən yaxşıdır. Bu elə bir, necə deyərlər, sürçək məsələdir ki, heç vaxtı heç kim deyə bilməz ki, mənim aldığım məni qane eləyir. O cümlədən də elə pensiyalarda. Ona görə də insanın quruluşu elədir ki, həmişə nə qədər çoxsa o qədər yaxşıdır. Amma bir müqayisə məsələsi var da, məsələ başqa ölkələrlə, başqa yerlərlə belə müqayisə eləyəndə bizimkilər onlardan aşağıdır. Və bu baxımdan bizi qane eləmir o qədərdir. Mən pensiya alıram, özdəki çoxdan alıram, mən də imtiyazla alıram. Çünki mən kimyaçıyam, burada işlədiyimdən ona görə elə alıram. Amma ümumiyyətlə, kişilərə, eyni zamanda qadınlara pensiya yaşı o qədər də münasib təyin olunmuyub. Mən deməzdim, təqaüdləri müəyyən mərhələlərdə artım olur, prezidentimizin sərəncaminə əsasən artımlar olur. Amma təqaüdlərin artımı sözü öz təsdiqini tapmadan bazarlarda ildırım sürəti ilə qiymətlər artır. Ərzaq mağazalarında ərzaqların qiyməti yəni ən yüksək səviyyə qalxır. Yəni bəzən belə sözlər, səslənişlər də olur ki, yəni Avropada, hətta Avropa ölkələrindən bəzilərindən belə Azərbaycanda müəyyən şeylərin qiyməti nisbətən baha çıxır. Və bu baxımdan istəyərdim ki, bu tənzimləmə olsun. Yəni qiymətlər mütəmadi olaraq tənzimləmə sistemindən keçməlidir.